Mən də bütün tədbirdə çıxış edən layihəçilərin, o cümlədən tələbələrin, müəllimlərin və bütün izdihamda iştirak edən yoldaşların hamısına qoşularaq və öz sözümü deyə bilərəm. Zahid müəllim çox gözəl vuruqladı ki, ilahiyyəçimizdən sonra müəyyən məsələləri danışmaq biraz təkrar olar. Ancaq o kişinin ilahiyyəçinin dediyi kəlamlar hamısı Allah Taala'nın dərgahına bağlanan kəlamlardır və onlar da eşitmək hər bir vətəndaşa o bu günləri nəsib edir. Mən onu deyə bilərəm ki, bizim bu 3000 şəhidimizlə əlaqədar Ağdam rayonunda 51 şəhidimiz, 12 mülki şəhidimiz, 63 şəhidimiz var. Biz bunların hamısıyla fəxr edirik. Ona görə fəxr edirik ki, bu günləri, buyurun, gəlin baxaq, bunlarla çiğin-çiğinə döyüşən qardaşları, qaziləri və o cümlədən mən Zahid müəllimlə bir yerdə dayanmışıq və xanı var bizim ən güclü döyüşlərdə, müharibədə ən çətin məqamlara gedən oğlanlardır və onların başında dayanan özlərinin komandaları vardı, könüllü komandalardır. Heç bir yerdə könüllü komanda yoxdur, amma Ağdamda var. Və bu günləri bizim hamımıza məlumdur ki, bu könüllülərin deməli bu cürə döyüşməkləri qan bahasına, can bahasına bizim torpaqlarımızın 30 il həsrətində olduğumuz torpaqlarımızı bu günləri bir ildir ki biz onları həmən o işğalda olan torpaqlarımızı azad edib bir il keçdiyinə baxmayaraq bu günləri böyük izdihamdayıq və fəxrlə danışa bilərik. Ona görə fəxrlə danışa bilərik ki bəli, 2-ci Qarabağ döyüşündə bizim müəyyən itkilərimiz oldu, bizim uğursuzluqlarımız oldu və özümüz özümüzə bağışlaya bilmədik. Ancaq bu günləri 2-ci Qarabağ döyüşündə elə bir fədakarlıqla xalqla ordunun birləşməsi nəticəsində biz torpaqlarımızı işğaldan azad etdik. Xocalı qisasını aldıq. Amma ona baxmayaraq hələ də biz tam qisasımızı almamışıq. Müharibə də qurtarmayıq. Bilin, bizim bu gənclərimiz, bizim bu orta nəsillər bu gündə həmişə biz dövlətimizlə, ordumuzla bir olaraq vəhdət tapıb yenidən biz qalan torpaqlarımızı və gələcək bizim torpaqlarımıza gözləyən mənfur düşmənləri məhv eləməyə biz həmişə hazırıq. Bir məsələyə toxunmaq istəyirəm. Bizim hamımıza məlumdur ki, biz erməni vandalları ilə döyüşmədik. Bilin, böyük imperiya ilə döyüşmədik. Və bütün dövlətlərin hamısına ibrət oldu. Və onlar bizim bugünkü qələbəmizə görə həmişə özlərinə şans toplayaraq deyil. Azərbaycan dövləti ordu ilə birləşərək öz torpaqlarını işğal etdi. Bəs bizə nə olur? Özlərinə sual verirlər və hesabat verirlər. Mən arzu edirəm ki, bizim bu torpaqlarımıza bir daha mənfur düşmənlərin ayaqları toxunmasın. Biz yəqin ki, gedən Ağdama, Kəlbəcərə, ondan sonra Füzuli, Zəngilan, Qubadlı, başqa bizim bölgələrimizə gedib orada ziyarət edib gələnlər var. Onlar elə bir təsvir edirlər ki, baxın, xarabazara çevirmişdilər. Bəs bunu biz unuda bilərikmi? Mən birinci xahiş edəcəm və tələb edirəm. Bütün nə qədər nə ki Azərbaycanın yaşayan insanlar var, 10 milyon,
gençlerden tutmuş ta evet bütün o yaşlılara tövsiyem budur. Heç vaxtı unutmuyor. Biz, onsu da unutkan milletdir. Bizim bilməliyik ki, bizim düşmənimiz kimdir? Və gələcək nəsillərin hamısının beyninə onu yeritməliyik. Mən dəfələrlə nitqimdə demişəm. Biz qızlarımıza o dəbdəbəli cehizlər veririk. Başqa-başqa zinnətlər yığıb veririk. Ancaq erməni heylə eləmir. Erməni uşaq doğulanda qulağına deyir, Türk bizim düşmənimizdir. Və cehiz əlaməti olaraq kitab verirlər. Türk bizim düşmənimizdir. Biz niyə unutmalıyıq düşmənlərimizi? Hər dəqiqə bizim valideynlərimizin üzərinə düşür. Və o cümlədən müəllimlərimizin üzərinə düşür bu məsələ. Qan yaddaşların sinifə girəndə də, çıxanda da hər an onlara anlatmaq lazımdır. Çünki biz məğrur millətik. Həmişə qalib ordularla, millətimizlə fəxr eləməliyik. Bu tərəfdən götürəndə, gəlin belə deyək. Bu şəhidlərimiz gələcək evlatlarımıza örnəkdir. Mən o mütaliyəmlərin əksəriyyətinə baxmışam və orada müəllimlərimiz var. Bizim dördünü tutub saran müəllimlərimiz özlərinə sığışdırmadan namusumuzu, qeyrətimizi özümüzə qaytarmaq üçün onlar döyüşə atıldılar. Və bu günlərdə onlar qalib gəldi. Biz niyə eləməyək? Ona görə də şəhid atalarına, analarına mən deyirəm. Hamınız bir-birinizi yoxluyor. Biz qabaqcadan öncə biz bir-birimizi tanımırdıq. Amma bu günləri bizi bir-birimizə tanıtdıran bizim şəhidlərimizdir. Biz o şəhidlərin anaları ilə, ataları ilə ən yaxın təmassa olmalıyıq. Və bir-birimizə qarşı çox həddindən artıq yanımcıl olmalıyıq. Buyurun, hər an, hər ildə belə izdihamlarımız var il dönümlərində. Görün şəhidləri, görün nə cürə hörmətlə tuturlar, nə cürə onlara qayğı göstərirlər, onların valideynlərinə və özlərinə. Mən analara üzümü tutur deyirəm. Hamı bilsin, ağlamaq lazım deyil. Çünki mənfur düşmənimiz də baxırmaq. Məğrur dayanmaq lazım. Qoy deməsinlər ki, Azərbaycanın analarının ağlar qoymuşuq. Erməni bizdən də daha da 4 qat artıq, 10 qat artıq şəhid verir. Amma onlar valideynlərinə heç kəsə bildirmirlər. Bilmirlər harada döyüşürlər, hansı dövlət tərəfindən. Bizim hamımıza məlumdur. Qonşu dövlətlərdən, məsəl üçün İslam dövlətindən bizə qarşı, yəni ermənilər tərəfindən bizə qarşı müəyyən təcavüzlər həyata keçirmək istəmişdirlər. Və hətta öz nəşlərini onlar götürmək istəmirlər. Dünya sivilizasiyasına tanınmamaq üçün. Gəlin həmişəki kimi bir yerdə olaq və gələcəkdə də hər şeydən vacib qələbəni daha da təkrarlayaq. Çox sağ olun, diqqətinizə görə.